Siz xəbərlərə 100% təbii doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Ukrayna savaşı Cənubi Qafqaz regionuna da artıq təsir göstərməyə başlayıb. Rusiyanın savaş bataqlığına salınması Kremlin bütün MDMB-meçanındakı olduğu kimi Cənubi Qafqazda da təsir dairəsini məhdudlaşdırır və Kremlin zaman keçdikcə bu regionda öz regional nəzarət rəçahlarını itirmək təhlükəsi qarşısında qalıb. Məsələ ondadır ki, hazırda Kremlin vaxtı ilə Rusiyanın yaratdığı münaqişə ocaqlarının nizamlama proseslərində təşəbbüs əldən verməkdədir. Xüsusilə də Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin hazırlanması üzrə danışıqlar prosesi Rusiyanın nəzarət dairəsindən çıxarılmağa başlayıb. İndi Kremlin artıq bu prosesdə qətiyyən təkbaşına vasitəçilik edə bilmir. Məsələ ondadır ki, Amerika və Qərb Cənubi Qafqazda Rusiyanın açıq və güzəşsiz rəqabətə girib. Hazırda həm Amerika, həm də Avropa Birliyi bu regionda təşəbbüsü Rusiyanın əlindən almaq niyyətində olduqca israrlı davranır. Bu baxımdan yaxın aylarda Cənubi Qafqazı daha çətin dövrün gözlədiyi qəti yənişvə doğurmur. Onu nəzərə almaq lazımdır ki, Ukrayna savaşı Amerika və Qərb üçün Cənubi Qafqazın strateji əhəmiyyətini artırıb. Son vaxtlar bu regionu Avropa və Asiyanı birbaşa birləşdirə biləcək ən sərfəli nəqliyyat kommunikasiya marşrutu kimi yanaşmağa başlayıblar. Üstəlik, regionun lider dövləti olan Azərbaycanın enerji resursları ehtiyatlarına sahib olması, iqtisadi ticarət potensialının cəlbedici xarakter daşıması Amerika və Qərb üçün strateji faktor rolunu oynayır. Ancax regiondövlərin müəyyən problemlər, xüsusilə də Rusiyanın yaratdığı münaqişə olacağı geoiqtisadi layihələrin reallaşdırılmasını birmənalı şəkildə əngəlləyir. Ona görə də indi Azərbaycan və Ermənistan arasındakı Rusiya tərəfindən formalaşdırılmış nə hərb, nə sülh vəziyyəti Amerika və Qərbdə daha çox narahat edir. Və bu problemin mümkün qədər tez bir zamandan qaldırılması böyün əm daşıyır. Maraqlıdır ki, Amerika və Qərb regionda sülh modelinin inkişaf etdirilməsi istiqamətində də müəyyən addımların atılmasına çalışır. İlk növbədə Azərbaycan-Ermənistan sülh danışıqlarının inkişaf etdirilməsinə cəhd göstərilir. Üstəlik bu prosesdə Rusiyanın vasitəçiliyinə alternativ istiqamətin gücləndirilməsinə çalışılır. Onda qeyd eləyək ki, regionda sülh modeli hazırda Amerika və Avropa Birliyini ortaq fəaliyyətə stimullaşdıran əsas faktorlardan biridir. Çünki bir tərəfdən Avropa Birliyi Brüssel prosesini işə salmaqla həm Azərbaycanı, həm də Ermənistanı sülh saziqinə yaxınlaşdırır. Hətta hər iki tərəfi vaxt itirməməyə, mümkün olduğu qədər tələsməyə sövq edir. Digər tərəfdən isə Amerika Azərbaycan və Ermənistana siyasi diplomatik təkliflər verir. Ağevin hər iki tərəfə təlqin etməyə çalışdığı əsas məsələ ondan ibarətdir ki, sülh sazişinin hazırlanması prosesində Rusiyanın vasitəçilik missiyasından uzaqlaşmaq lazımdır. Ağevdən hər iki tərəfə edilən telefon zənglərində də bu məsələyə dolayısı ilə eyham edilir. Göründüyü kimi, Qərbin Cənubi Qafqazı artıq Qərb üçün böyük əhəmiyyət daşıyan yeni iqtisadi və geostrateji məkan kimi yanaşmağa başlayıb. Ona görə də indi Amerika bu məkanda daha da fəallaşmağa can atır. Ancaq Amerika və Qərbin Cənubi Qafqaza geosiyasi oyunçu statusunda yerləşə bilməsi üçün Rusiyanın bu regiondan tamamilə sıxışdırılıb çıxarılması vacibdir. Bunun yeganə yolu isə Rusiyanın əsas regional təsir içaqlarının, münaqişə ocaqlarının söndürülməsidir. Çünki bu halda Kremlənin regionda dayaqlana biləcəyi elə bir hərbi-siyasi faktor qalmamış olacaq. Təbii ki, Kremldə də bu reallığı anlayıırlar. Ona görə də nəyin vacibə olursa olsun, Rusiyanın Azərbaycan-Ermənistan sülh danışıqlarında əsas vasitəçi statusunu qorumağa çalışırlar. Kreml Rusiyanın öz statusunu Amerika və Qərb ilə bölüşmək və ya bütövlükdə əldən vermək istəmir və buna nail olmaq üçün də Brüssel prosesinə əhəmiyyət verməyə, hətta ümumiyyətlə pozmağa cəhd göstərir. Anlaşılan odur ki, Rusiyanın vasitəçiliyi Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması prosesini illərlə ləngidə bilər. Kreml Rusiyanın Cənubi Qafqazda mövqelərini qoruyub saxlaya bilməsi üçün Azərbaycan və Ermənistan arasında sülh danışıqlarının nəticəsiz qalmasında maraqlıdır. Və bu baxımdan Rusiyanın vasitəçiliyi hazırda əsas əngelləyici faktorların sırasına daxildir. Amerika və Qərb isə Rusiyadan fərqli olaraq Cənubi Qafqazda sülh dövrünün başlamasına daha çox önəm verir. Üstəlik, AB üçün bu məsələ iki önəmli geosiyasi istiqamət üzrə strateji əhəmiyyət daşıyır. Yəni Amerika bir tərəfdən regional münaqişələrin həlli ilə Rusiyanı Cənubi Qafqazdan çıxartmaq hədəfləyir, digər tərəfdən isə sülh dövrünün başladılması sayəsində Onun geoiqtisadi potensialından faydalanmaq və dünya bazarında Azərbaycanın enerji resurslarının payını mümkün qədər artırmaq niyyətindədir. Ona görə də Ağev Amerika'nın uzun illər uğursuz olmuş Cənubi Qafqaz siyasətində tədricən düzəlişlər eləməyə çalışır. İndi Amerika üçün Russiyasız Cənubi Qafqaz modeli yeni dünya düzəlinin qurulmasında da xüsusi önəm daşıya biləcək faktora çevrilməkdədir. Üstəlik Ağev Rusiyanın bu regiondan tamamilə təcrid edilməsinin mexanizmini də tam dəqiqliyi ilə müəyyən eləyib. Əgər Amerikanın dəyişən regional siyasəti uğur qazanarsa, yarın gələcəkdə Rusiya öz hərbi-siyasi rıçaqlarını itirə bilər. Rusiyanın bu bölgədə geoiqtisadi iştirakısa, yeni regional sistemin şərtlərindən acız vəziyyətə düşə bilər. Dəyərli izləyicilər, başı ciddi şəkildə və uzun müddətə Ukraynaya qarşı olan Rusiya Qüney Qafqaza yönəlik diplomatik fəallığını artırıb. Bu fəallığın bölgəmizin faydasına olub-olmayacağını yəqin ki, az sonra biləcəyik. Söhbət ən əvvəl Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasına, sərhədlərin dəqiqləşməsi prosesinə Moskvanın nə dərəcədə təsir vermək istəməsindən gedir. Avropanın Brüsselindənca Kremlin diplomatik fəallığı öz yerində Fakt odur ki, İrvan hələ ki nə Azərbaycanla sülh müqaviləsinin əsasında duracaq beş məlum prinsiplə bağlı bir-mənalı razılıq bildirib, nə də sərhədlərin dəyişməsi üzrə Bakının haqqında bəyan elədiyi xəritələrə müsbət yanaşır. Bu da o anlama gəlir ki, Ermənistan əslində sülh haqqında bəyanatlarla sadəcə vaxt uzatmaqla məşğuldur. Paşinyanın təzizə başa çıxdan Hollandiya səfəri də buna şübhə sağlamadı. Görünür İrvan nə vaxtsa onun üçün daha məqbul şərtlər formalaşacağına ümid eləyir. Bu isə gözlənmir. Əksinə zaman İrvanın ziyanlı işləyir. O mənada ki, blokaada davam elədikcə onun iqtisadi maliyyə durumu daha da ağırlaşmaqdadır. Demək, masa arxasında güclü mövqe edən çıxış eləmək üçün güclü orduya malik olmaq da xəyal olaraq qalacaq. Üstəlik Ukrayna böhranına girmiş Rusiyanın əvvəlki illərdəki kimi Ermənistana ucuz silahlar vermək, ordu quruculuğunda ona köməkli göstərmək imkanları yoxdur. Sülh prosesinin ləngiməsi isə Ermənistanı labid olaraq Azərbaycanla yeni hərbi toqquşma aparır. Bu toqquşmadan kapitulyant ölkənin hansı zərbə ala biləcəyi gərəkçi hamiə aydındır. Əksər analitiklərə görə o zaman rəsmi İrvanın qabağına Bakı ilə sülh müqaviləsi imzalamaq üçün indikindən qat-qat ağır şərtlər qoyula bilər. Unutmayın ki, Bakı bir neçə dəfə açıq bəyan eləyib ki, onun sülh təklifi sonsuza də masa üzərində qalmayacaq. Və əgər Ermənistan Azərbaycanın ərazinin bütövlüyünü tanımayacaqsa, biz də onun ərazi bütövlüyünü tanımayacağıq. Odur ki, top çoxdan İrvanın meydanındadır. Vaxt isə çox deyil. Bu yandan da Ermənistanda radikal revanşist qüvvələrin hökumət əleyhinə davam edən türkə nifrətinin fantam vurduğu aksiyalar İrvanın yeganə düzgün yol olan bağlı seçiminə əlavə əngəl yaratmaqdadır. Ancaq bu artıq bizim Azərbaycanın problemi deyil. Erməni xalqının onun seçsiyi hakimiyyətin Erməni siyasi elitasının problemidir. Xəbərləri 100% təbii doğma çay Azər çay təqdim etdi.